Bakıda həbsxanada 3 nəfər məhkum dünyasını dəyişib. Lentazın əldə etdiyi son məlumata görə hadisə penitensiyar xidmətin Bakıdakı müalicə müəssisəsində qeydə alınıb. Belə ki, söz gedən müəssisədə Əliyev Vəli Heydər oğlu, Şıxəliyev Ceyhun Əli Hüseyin oğlu və Yaqubov Nazim Kazım oğlu həyatlarını itirib. İlkin məlumata əsasən hər üç məhkum ağır xəstəlik səbəbindən ölüb. Dalğıcılar dənizdə batma təhlükəsi ilə üzləşən şəxsi son anda sudan xilas ediblər. Unikal xəbər saytı bildirir ki, bu barədə Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə məlumat daxil olub. Dərhal Nazirliyin əməkdaşları dənizkənarı bulvara gedərək xilas etmə işlərinə cəlb olunublar. Operativ xilas etmə əməliyyatı nəticəsində batma təhlükəsi ilə üzləşən vətəndaş sudan çıxarılaraq müayinəyə göndərilib.